Başla Fatih. Fatma xanım, bu gün nə baş verdi? Salam, xoş gördük. Bugün 19 mart Tərqov deyəcəksiniz. Aksiya olacaqdı Fəvvarələr meydanında. Gəldi, çəkiliş eləmək orada bağlı idi, hər yerdə idilər, dövlət tədbiri var. Mən 39-cu bölmədə idi də biz hamımız. Konkret saxlananların siyasını oxumaq istəyirəm. Müşfiq Həsənbəyli, bloger, zəhmət olmasa. Müşfiq Həsənbəyli, mən, Fərid İsmailov, Nurlan Cəfərli, Nurlan Qəhrəmanlı, Niyazi Qurbanlı, İsmail Bəyli, Rüstəm, Əliyev Məhəmməd, Cəmil Hacıyev, Sevinç Sadıqov. Bu adamlardan inzibat həbs alanlar var, biz zat yazıq çıxdıq. Deməli, Cəmil Hacıyev, İsmail Bəyli, Rüstəm və Əliyev Məhəmməd inzibat həbs aldılar 535.1 ilə və biz konkret əminik ki, heç kim orada polisə müqamət falan göstərmədi. Sadəcə onlara tapşırıq gəldi ki, tutun, tutun. Hətta biz dediyi bizə etiraz da bildirmədilər. Və bir şeyi də əlavə eləmək istəyirəm. Yəni, birinci saxlanan mən oldum da, dostlardan sonradan xəbərimiz oldu. Hamımız bir bölməyə gəldik. Mənim xəbərim olmadı, dəstəm uşaqlar. Deməli, Xəqani Ticaret Mərkəzinin qabanında dayandırdı. O görüntülər artıq yayılıb. Orada özünü Xəqani Ticaret Mərkəzinin direktor müavini kimi təqdim edən şəxs camaatı itəlirdi, belə köbut danışırdı, mən çəkiliş aparırdım. Və mənim telefonumu aldı əlimdən, mən onu dalıcan gedirdim telefonumu almağa, mühafizə saxladı məni. Mən bilmirəm niyə belə olur hər dəfə, amma yenə mənim kutqamı cırdılar. Kimin gözünə xoş gəlir, nəsə mənim kutqamı cırırlar da. Sonra polis əməkdaşlarına təhvil verdi məni, güvənə şikayətçidir. Təhvil verdi, məni apardılar və o adam təbii ki, belə deyək, işverən olduğuna görə onu gətirmədilər bölməyə. Və belə saxlandıq, indi digər dostlardan da intervyu alın. Müşfiq bəy, siz danışın, siz. Deməli, bugün, bəli, qaydasız yayımın aparıcısıyam. Yəni, video müraciətlər çəkib orada yerləşdirəm. Artıq son dövrlərdə, belə deyək ki, 19 martla bağlı çağırış olunmuşdu ki, əhalinin kütləvi aksiyası olacaq. Kütləvi, yəni, etiraz olacaq. Heç bir siyasi partiyanın təşkil etmədiyi bir aksiyadır. Yəni, ona görə də vətəndaşlar oraya gəlmişdi. Mən də oraya getmişdim çəkiliş aparmaq üçün. Dolayı çəkiliş aparmağa az qalmış, özlərini də təqdim eləmədilər. 2-3 nəfər polis əməkdaşı gəldilər, bizi orada, belə deyildi, qolumuza girib, dedilər ki, gedib getməlisiniz. Səbəb nədə? Səbəb yoxdur. Burada qalmaq olmaz. Səbəb bu. Ondan sonra da oradan da bizi gətirdilər 39-da, 39-cu polis bölməsinə. Vətəndaşlıq borcumuzdur və bugünkü aksiya ilə bağlı insanları həbs edən Azərbaycan hakimiyyəti, polislərə əmir verənlər də bilsinlər ki, bu cür addımlarla heç kəsi qorxuda bilməzlər, heç kəsi qorxu hissi yarada bilməzlər. Bu, özlərini biraz da pis vəziyyətə salamaqdır. Ona görə də sonun başlanğıcında özlərini yaxşı bilirlər. Ona görə cəmaatın üstündə qorxu saxlayırlar. Bu, həbs olunmaq, tutulmaq, sözün açısını mən fikirləşirdim ki, bir sutqalığa gedəcəm. Sutqalıq həbs verəcəkdir, amma qismət olmadı. İndi onların biləcəyi bir işdir, biz o barədə bir şey deyə bilmərik və oradan müəyyən izahat işləri alandan sonra bura aparırlar. Yəni, burada əsas məsələ nədir? Yəni, cəmiyyəti informasiyasız, məlumatsız qoymaq. Yəni, bu işlə məşğul olan adamları həbs edək, heç kəs heç nə eşitməsin, bilməsin. Cəmiyyətin də, belə deyək, haqq səsini batırmaq. Plan budur. İndi biz o miting bizdən sonra necə olub, olmayıb, o barədə bizim dəqiq məlumatımız yoxdur, çünki biz bölmədə idik. Yəni, bölməyə aparılmaq da qanunsuz, orada saxlamaq da qanunsuz. Çünki Konstitusiyanın 49-cu maddəsində sərbəst toplaşma azadlığı var. Hər hansı bir vətəndaş, təşkilat, kim olur olsun, öz fikrini sərbəst şəkildə bildirməyə borcludur. Amma Azərbaycan hakimiyyəti isə müqəddəs, heç bir şey yoxdur. Qanun, anlayış deyilən şey yoxdur. Bunların öz düşündükləri bunların qanun kimi icra edir. Bunun başqa açıqlanması yoxdur. Əgər kimisə, bizisə qorxutmaq istəyirlərsə həbsinlə, tutulmaqla, nə biz qorxuduq, nə də bizim yanımızda olan insanlar. Biz bu yola, yəni, bilərək, yəni bu haqq yoludur, heç kəsə bizi buradan daşındıra bilməz. Sadəcə olaraq, biraz vətəndaşlarımıza da müraciət edirəm. Biraz siyasi proseslərdə aktiv olsunlar, öz səslərini çıxartmaqdan belə deyək, qorxmasınlar.
Bu, bunların insanlıq borcudur, vəzifə borcudur. Ümumiyyə Azərbaycan vətəndaşı kimi öz haqlarını müdafiə eləməyi bacarmalıdır. Mən çəkilik apara bilmədim, telefonumun necə deyim, şarjı bitdiyinə görə siz aparırsınız, sağ olun. Amma bu proses hələ hər şey təzə başlayır. Sevinç xanım, siz nə deyə bilərsiniz saxlanılmağınızla bağlı? Mən qısa demək istəyirəm, bilirəm hər biriniz yorğunsunuz. Bizim üçün biraz ağır gün oldu. Əslində deyim ki, örgənişmişik artıq. Yəni baş verməsi də deyim qeyri-adi deyildi mənim üçün. Əslində gözləyirdim deyərdim ki bunu. Amma bu gün çox hər dəfəsində deyirəm lap çox. Bu gün mən dəhşət dərəcədə yəni heç yəni çox yəni təəssüf edirəm ki, Azərbaycan polisi buna gedir və bunu edir. O əslində jurnalistə toxunmamalıdır. Yəni biz sərbəst şəkildə orada çəkməli idi. Çünki biz öz peşə fəaliyyətimizi yerinə yetiririk. Aksiyanda, mitinqdə 3-4 gün öncə izləmişdim sosial şəbəkələrdən. Səhər saatlarında gəldim Xəqani Ticarət Mərkəzinin yanında. Ancaq Xəqani Ticarət Mərkəzinin yanına gələnə kimi mən polislərin hər küçədə bir post qurduğunun şahidiyəm ki, avtobuslar dolu çevik polis alayları var idi. Yəni bildim ki, çətin olacaqdı. Ancaq gəldim, gördüm ki, həmkarlarımı aparırlar. Yəni buna görə istədim yayım edəm ki, nə üçün aparırsınız? Və o zaman özümə də təzyiq göstərdilər, telefonumu aldılar. Çox güclə və zor tətbiq edərək maşına mindirdilər. Bu oldu. Bunu da şiddətlə qınayıram. Şöbədə hər şey normal idi. Ancaq bu şöbə məsələsi deyil, bu struktur məsələsidir. Yəni struktur düzgün qurulsa, yəni heç jurnalist həbs olunmaz və toxunulmazlığı qorunardı. Bu qədər. Təşəkkür edirəm hər birinizə dəstək üçün. Fərid bəy, saxlanılan jurnalistlərdən biri də siz idiniz. Nə deyə bilərsiniz? Təəssüratlarınız necə idi? Mən bir neçə dəqiqə uzun danışacağam. Ətraflı məlumat vermək istəyirdim mən bütün izləyicilərə, bütün ümumiyyətlə bu prosesdə maraqlı olan insanlara qarşı. Saat təxminən 11:30 radələrindən biz bir qrup jurnalist bir-birimizə əlaqə saxlayaraq bu gün mitinq olacağını, aksiya olacağını bilirdik və yaxınlaşdıq. Deməli, Targova adlan əraziyə, Xəqani Ticarət Mərkəzi ərazisinə yaxınlaşdıq, piyada gəldi və yol boyu görür ki, bütün yollar bağlanılıbdır. Yaxınlaşdım, bu iki kəlmiş şəxslər idi, icazə vermədilər. Soruşan da dedilər, tədbir var, dövlət tədbiri var, yəni həmişəki vasitələr. Və gəldi 12:00-da biz artıq canlı yayıma keçmək istəyərkən, ondan da əvvəl biz məlumat aldıq ki, Fatma Mövlanlı artıq həbs olunubdur, aparılıbdır, kim tərəfindən aparılıbdır bilinmirdi, dedilər mümkün ki, şəxslər aparıb, sonra biz öyrəndik ki, onu polislər aparıb. Mən Nurlan Qəhrəmanlı ilə görüşüb, onun avadanlığına hazır olmasına kömək edən zaman Nurlan Qəhrəmanlığına apardılar, Nurlan Libreni hamımız bilirik. Və sonra biz Sevinç Sadıqova və digər jurnalistlərlə birlikdə canlı yayıma keçmək istəyərkən artıq iki nəfər şəxs mənə yaxınlaşdı, onlarla getməyimi xahiş etdilər. Kim olduqları, nə olduqları demədilər və bizi maşını otuzduraraq gətirdilər 39-cu polis bölməsində, sabahlayan 39-cu polis bölməsində. Polis bölməsində də 12:26-da biz polis bölməsində daxil olmuşuq. 4 nəfərə bütün şəxsi məlumatlarımızı vermişik, kimi, harada işləyirik, nə işləyirik. Yoxlanmışıq, üst başımızı yoxlayıblar, avadanlıqlarımızı yoxlayıblar. Mən indi baxıram, mənim foto aparatımda heç bir məlumatım yoxdur, hamısını siliblər. Və 5 saat biz polis bölməsində saxlanıldıq. Mən əminəm ki, erməni əsirliyində olan insanlar, bu cür vəziyyətdə saxlanılır. Bizim əməkdaşlarımız, bizim həmkarlarımız vəziyyətin pisləşməsindən sonra bizim tələbimiz vasitəsilə onlar dərman gətirdilər, halı pisləşənlərə su belə vermirdilər bizə, su gətirmişik, məcbur onlara qida almışıq. Heç nə, halımız pisləşməsinə baxmayaraq ermənidən də betər belirlər. Və mən bunu bugün polislərə, jurnalistlərə qarşı olan bu təzyiqini mən birbaşa olaraq belə hesab edirəm ki, Azərbaycan polisləri fərdlər olaraq, birbaşa olaraq jurnalistlərlə Ramil Üsubovu qarşı-qarşıya qoymaq istəyir. Və prezidentin imzaladığı, hər dəfə deyirlər ki, nə bilim, prezident jurnalistlərin dostluq, budurmu yəni dostluq, budurmu? Biz öz peşə fəaliyyətimizi Azərbaycanda eləyə bilmirik. Nə qədər olub Fatimə Mevlanın bütün günü polis bölmələrində, Nurlan Libri bütün günü polis bölmələrində, Sevinç Sadıqlar bütün günü polis bölmələrində, digərləri polis bölmələrində. Yəni, nə vaxta qədər jurnalistlərin peşə fəaliyyəti bu dərəcədə məhdudlaşdırılacaq, biz bilmirik. İzahatda da bizə yazdırdılar, Fatimə Mevlanı istədik ki, vəkillə təmin olsun, heç bir vəkillə təmin olunmadı da. İzahatda yazdı, izahatda da bildirim ki, yenə olsa tədbir, yenə aksiyalar olsa, yenə digər nümayişlər olsa, mən öz peşə fəaliyyətimi, mən jurnalistim, peşə fəaliyyətimi davam etdirəcəm və yenə də iştirak edəcəm. Yəni, bu azad medianı bu cür süstürmək primitivdir. İndi söz verin Nurlan Qəhrəmanlıya, sən də saxlanılmışdın bizlə. Nə deyə bilərsən Nurlan, necə keçdi? Mən kanalın üçün əməkdaşı olaraq 19 mart saat 13 tarixində Tərqovda təşkil olmuş aksiyanı işıqlandırmaq üçün bölgəyə ezam olundum. Ezam olunduqdan
qısa bir vaxt sonra Fatmə Mövlanlığının həbs edildiyini mən gördüm. Fatmə Mövlanlığının həbsi video kadr aldım və sosial şəbəkələrdə paylaşdım. Və bu polis əməkdaşları bu hərəkətimdən qəzəbləndilər deyəsən. Məni həbs elədilər orada. 39-cu polis bölməsində gətirdim. Orada mənim telefonumdan video materiallar icazəsiz şəkildə silindi. Və orada mənim halım pisləşmişdi. Yemək vermirdilər bizi. Sonradan bir müddət keçəndən sonra verdilər bizə yemək. Bizə orada saatlarla gözlədi. Boş-boşuna gözlətdilər. Mən həbs olunarkən üstümdə sarı jiletka vardı, boynumda preskart vardı. Bununla bərə məni həbs etmişdilər. Polislərin yeganə məqsədi həbs etməkdə ondan ibarət idi ki, aksiya işıqlandırılmasa, bir neçə həbs edilən var, izbati cəzalan var. Onlar haqqında tam elə məlumatımız yoxdur. Birazdan dəqiq yenə təkrarlayacağıq onların adını. Və növbət saxlanılanlardan biri növbəti Nurlan bəydir. Siz də qısaca fikirlərinizi deyin. Nurlan Cəfəri, ANTV müxbiriyəm. Mən Fərid, mən öz iş yoldaşım Fəridlə aksiyaya gəlmişdim, aksiya olduğunu eşitmişdim. Fəridlə biz aralıydıq biraz. Fərid mənə zəng elədi ki, Nurlan Libri'ndən Fatimə Mövlanlı həbs olunub Xaqani Ticaret Mərkəzinin qabağına və mən də qaça-qaça gəldim ora. Hələ çəkiliş heç başlamamışdıq. Hələ qolumuzdan tutub mindirdilər maşını, apardılar içəri. Heçsə, içəridə bir xeylam saxladılar sözün açığı. Ondan sonra bizə izahat yazdırdılar. İzahatda düzdür, tam olaraq olduğu olan dediyi kimi yazmadıq izahatı. Çünki orada bəzi şeylər vardı ki, bizə yazmayacağımız cümlələr idi və onları biz təbii ki imtina elədi yazmaqdan. Bir daha nə bilim gəlməyəcək, nə edəcək. Mən də mənə də yazdırmaqsa mən dedim ki, mən yazdırmaq istədilər. Hə, mən də yazdırmaq istədim. Mən dedim ki, mənim işimin adıdır bu. Yəni bura yazsam da gedəcəm, yazmasam da zaten yazmağın mənası yoxdur. Onun ki yazmayacam. Ona görə məcbur izahatı dəyişdirdilər, dəyişdirdik. Biraz bundan öncə hamımızı bir yerdə buraxdılar. Neçə nəfərsə qalıb orada bilmirəm. 3 nəfər qalıb. 3 nəfər qalıb orada. Bu qədər. Son olaraq yenidən bugün gözümüzün qabağında tapşırıqla sadəcə filankəs qeyd eləyin, inzibat həbsə getsinlər deyə saxlanılan şəxslərin adını qeyd eləyirəm. İsmail bəyli Rüstəm, bu adi vətəndaşdır. Bəli, bu adi vətəndaş, yəni aksiya iştirakçısı kimi gəlmişdi. Əliyev Məhəmməd, bu da adi bir vətəndaş idi və Cəmil Hacıyev, bu da iştirakçı idi. Və belə, tamamilə qanunsuz idi. Həmişə kim, yəni artıq demək olar, öyləşmişik. Deyə biləcəklərimiz bu qədər. Özünüzü qoruyun. Görüşərik.